3 yaşında uşağı anasını və nənəsini avtomobil vuraraq öldürüb. Dəhşətli qəzanın baş verdiyi ərazidə yerüstü piyada keçidi də var. Amma bu hadisədə insanlar yol infrastrukturuna cavabdeh qurumları günahlandırır. Səbəbini və digər detallarını gündüz danışacaq. Dəhşətli qəza Xəzər rayonu ərazisində Hövsan şosesinin Samir Əliyev küçəsindən keçən hissəsində baş verib. 39 yaşlı Samirə Cavadova, qaynanası 59 yaşlı Səkinə Rəsulova və 3 yaşlı qızı Məryəm Hüseynovanı evlərinin qarşısında 43 yaşlı Ayaz Əliyev idarə etdiyi Nissan Tida markalı avtomobillə vurub. Avtobusla Hövsan qəsəbəsindən gələn piyadalar bax bu dayanacaqda düşürlər. Daha sonra bir qədər irəli gəlib yerüstü keçidin olduğu nöqtədən, yəni keçidin düz altından bax bu hissədən yolu keçmək istəyirlər. Təbii ki, onlar yolun xeyli hissəsini artıq keçmişlər, amma bu nöqtədə məlum qəza baş verir və həmin piyadaları mini maşını vurur. Zərbənin təsirindən 3 nəfər təqribən 50 metr kənara dayanacağın olduğu istiqamətdə bax ora düşür. Uşaq hələ parpesin üstündə idi. Parpesin üstündə qalmışdı, hələ maşının üstündə qalmışdı, qoşulu azadda qoyduğu yerə. Uşaq sağ idi, səsi gəlirdi, qırılıyıb inirdi, skoru apardı, yarı yoldan qayıtdı, dedi uşaq keçin. Ana və qaynana üçün də artıq hər şey gecidi. Onlar da bu qəzadan sağ çıxa bilmədilər. Əslində ərazidə yerüstü keçidin olması hadisənin sırf piyada məsuliyyətsizliyi səbəbindən baş verdiyini ilk ağla gətirir. Amma sakinlər bildirir ki, məsələ göründüyü kimi deyil. Deyək ki, bir qız uşağıdır, 14-15 yaşında hazırlıqdan gəlir. Axşam vaxtı qız uşağı oyun üçün necə keçsin? Qorxur. Qorxunu yaradan, daha doğrusu, insanları yerüstü piyada keçidindən uzaq salan səbəblər çoxdur. Piyada keçidi hazır olsa da işıqlandırma sistemi mövcud deyil. Bəlkə ola bilsin ki, nəzərdə tutublar, amma quraşdırmayıblar. Amma faktik olaraq indiki vəziyyətdə biz ərazidə bir dənə də olsa lampa görmürük. Bundan başqa keçidin liftlər də işləmir. Yəni işləmədiyinə dair qapılarına da artıq bildirişlər vurulub. Lift işləmədiyindən insanlar məcburən bax bu piləkənlərlə düşüb çıxmalı olurlar. Təbii ki, sayı da az deyil. 41 ədəd piləkəndir. Bundan da qalxıb düşmək yaşlı insanlara yorur. Üstəlik keçidin qaranlıq olması biraz əvvəl vurğuladım və bu da gecə saatlarında əsasən də qadınlar və uşaqlar bu keçidə daxil olmağa qorxurlar. Ona görə də məcburən yolun hərəkət hissəsindən keçməli olurlar. Ayaqlarım ağrıyır, parimi çıxa bilmirəm, Quranın olsun. İşləri qoyublar, amma qoşmayıblar. Cavan nəsil ancaq demək olar ki, istifadə edə bilir oradan. Gündüz vaxtı, gecə vaxtı yox. Gecə vaxtı demək olar heç kim istifadə. Xeyr, heç kim istifadə eləmir. İşıqsız qalan təkcə yeni tikilən keçid deyil. Sürətli magistralın özünü də gecələr zülmət bürüyür. Ən qəribəsi isə odur ki, 2 il öncə yol yenidən qurulanda bu məsələ nəzərə alınıb. Yəni bu ümumiyyətlə bu magistralın heç bir işığı yanmır? Yanmır. Heç bir işığı yanmır. Axı, ümumiyyətlə, dirəklər var, işıq dirəkləri var axı. Var, yanmır amma. Heç biri də yanmır. Yəni, yol istismara verilənlər bugünə qədər yandığını görməmişsiniz bu dirəklərin, bu işıqların? Xeyr, görməmişim. Deyirlər, yol hazır deyil. Əgər yol hazır deyilsə, istifadəyə niyə verilib? Maraqlı sualdır. Ekspertlər isə deyir ki, istənilən yol infrastrukturu heç bir halda natamam şəkildə sakinlərin istismarında olmamalıdır. Yəni, təmir bərpa yaxud da yenidən qurma işləri tam başa çatdırıldıqdan sonra istifadəyə icazə verilə bilər. Məsələdən cavabdeh qurum, Avtomobil Yolları Dövlət Agentliyindən suallarımıza cavab ala bilmədik. Qəzanı törədən sürücüyə gəlincə, faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Gündüz Vaqifoğlu, Şamu İsmailov, ARB Xəbər.